Investors Investor şirkəti sizi salamlayır. Dünya maliyyə bazarlarında Amerikanın federal ehtiyat sisteminin faiz artımı gözləntilərinin qismən artması dolanda digər valyutalara nisbətən qiymətinin bağlaşmasına səbəb olur. Bu gözləntiləri enerji bazarlarında neft qiymətlərinin son bir ilin maksimum səviyyəsinə kimi bağlaşması da gücləndirir. Çünki enerji bazarlarında neft qiymətlərinin bağlaşması Amerikada inflyasiyanın artmasına da müsbət təsir edir. Eyni zamanda bugün bazarlar Bakı vaxtı ilə saat 22:00-da yayımlanacaq Federal Ehtiyat Sisteminin toplantı protokolunu və cümə günü Fed sədri Janet Yellen-də çıxışını böyük maraqla gözləyirlər. Avronda olan nisbətən qiyməti isə ucuzlaşmaqda davam edir və bugün Asiya sessiyasının qiymət artıq 1 dolar 10-40 sentə kimi ucuzlaşıb. Qiymət eniş trendini davam etdiyi təqdirdə əlavə olaraq 1 dolar 10 sent, 1 dolar 9 sentə kimi də ucuzlaşa biləcəyi proqnozlaşdırılır. Investors Investor şirkəti sizə yatırımlarınıza uğurlar arzulayır.